Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Müsavat partiyasının fəalı Azad Həsənovun istintaqı başa çatdı. Müdafiə Sənayesi Nazirliyi ləğv edildi. Nazir Səhlab Bağırovu işdən çıxartdı. Azərbaycanın Daxili İşlər Naziri General Polkovnik Ramil Usubovun imzaladığı müvafiq əmrə əsasən General Mayor Səhlab Bağırov vəzifəsindən azad edilib. Daxili işlər orqanlarında yeni təyinatlar olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Daxili İşlər Naziri General Polkovnik Ramil Usubovun imzaladığı müvafiq əmrlə Bakı Şəhər Baş Polis İdarəsinin rəis müavini polis general mayoru Səhlab Bağırov tutduğu vəzifədən azad edilərək Daxili İşlər Nazirliyinin əlahiddə çevik polis alayının komandiri təyin olunub. Nazirin digər əmri ilə əlahiddə çevik polis alayının komandiri polis general mayoru Zahar Abdullayev isə Bakı Şəhər Baş Polis İdarəsinin rəis müavini vəzifəsinə təyinat alıb. Xatırladaq ki, Səhlab Bağırov Bakı Şəhər Baş Polis İdarəsinin rəis müavini təyin olunmazdan əvvəl də əlahiddə çevik polis alayının komandiri olub. Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin keçmiş sədri Cahangir Hacıyev və həyat yoldaşı Zamirənin var dövlətinin bəlli olmayan mənbəyinin araşdırılması ilə məşğul olan Böyük Britaniyanın səlahiyyətli orqanları dəyəri 1 milyon funt sterlinqdən baha olan brilliant üzük müsadirə edib. Zamirə Hacıyevanın milyonluq üzüyü müsadirə edilib. Bu barədə Britaniyanın The Telegraph nəşri yazıb. Sözü gedən 8,9 karatlı Cartier üzüyü Cahangir Hacıyev tərəfindən 8 il əvvəl Londonun məşhur Harrods unvermağından alınıb. Zinət əşyası zərgərlər tərəfindən restorasiya olunan zaman Böyük Britaniya Milli Cinayət Agentliyinin əməkdaşları tərəfindən müsadirə edilib. Agentlik əmindir ki, bu üzüyün alınması üçün sərf olunan maliyyə mənbəyi növbəti araşdırmaların aparılması tələb edəcək. Qeyd edək ki, Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin hazırda həbsdə olan sabiq sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva Britaniyanın paytaxtı Londonda saxlanılıb. 55 yaşlı Zamirə Hacıyeva Britaniyada ilk dəfə tətbiq edilən izah edilməz sərvət sərəncamı çərçivəsində həbs olunub. Bu sərəncama əsasən o var dövlətinin hansı mənbədən əldə etdiyini açıqlamalıdır. Ötən il noyabrın 8-də isə Zamirə Hacıyeva zaminə buraxılıb. Azərbaycanın görkəmli dövlət xadimi, Xalq Cümhuriyyətinin əsas liderlərindən biri Məmməd Əmin Rəsulzadənin Bakının Novxanı kəndində doğulub, boya başa çatdığı evin qarşısındakı barelyefi oğurlanıb. Məmməd Əmin Rəsulzadənin barelyefi oğurlanıb. Hadisə yanvarın 15-nə keçən gecə baş verib. Qonşular bildirirlər ki, səhər açılanda üzərində Rəsulzadənin şəkli olan mis lövhənin barelyefin yerində olmadığını görüblər. Qeyd edək ki, Məhəmməd Əmin Rəsulzadənin vaxtı ilə yaşadığı həmin ev uzun müddətdir uşaq bağçası kimi fəaliyyət göstərir. Oğurlanmış mis barelyefin həmin yerə 1992-1993-cü illərdə vurulduğu bildirilir. Xatırladaq ki, ötən illərdə bəzi tanınmış simalar dəfələrlə müvafiq qurumlar qarşısında Rəsulzadənin doğulub boya başa çatdığı həmin evin muzeyə çevrilməsi barəsində təşəbbüslə çıxış ediblər. Prezident İlham Əliyev yanvarın 14-də Müdafiə Sənayesi Nazirliyinin əsasında Azərsilah Açıq Səmimdar Cəmiyyətinin yaradılması haqda fərman imzalayıb. Fərmana əsasən Azərsilah Açıq Səhmdar Cəmiyyətinin yaradılmasında məqsəd dövlət idarəetmə strukturunu optimallaşdırmaq və müdafiə sənayesinin inkişafının dayanıqlığını təmin etməkdir. Habelə bununla Azərbaycanın regionda silah istehsal edən əsas sənaye mərkəzlərindən birinə çevrilməsi məqsədi qarşıya qoyulur. Cəmiyyətin fəaliyyətinə ümumi rəhbərliyi idarə heyətinin sədri və onun iki müavini həyata keçirəcək idarə heyətinin sədrini prezident təyin edəcək. Sənədə əsasən Nazirlər Kabineti 3 ay müddətində bu fərmandan irəli gələn məsələləri yerinə yetirməlidir. Fərmanda qeyd edilir ki, Azərsilah Açıq Səhmdar Cəmiyyəti hüquqi şəxslərin dövlət qeydiyyatı və dövlət reyestri haqqında qanunla müəyyən edilmiş qaydada dövlət qeydiyyatına alındığı günədək Müdafiə Sənayesi Nazirliyi öz fəaliyyətini davam etdirəcək. Azərbaycan Müdafiə Sənayesi Nazirliyi 2005-ci ilin dekabrında yaradılmışdı. Hazırda həbsdə olan Müsavat Partiyasının fəalı Azad Həsənovla bağlı istintaq başa çatıb. Bunu yanvarın 13-də Azad Həsənovla görüşən vəkil Osman Kazımov deyib. Vəkil Osman Kazımov yanvarın 13-də Bakı İstintaq Təcridxanasında müəssisənin rəisi Elnur İsmayılovla, daha sonra isə Azad Həsənovla görüşüb.
Azad Həsənovun aclıq aksiyası barədə söhbət ediblər. Azad Həsənov müzakirənin yekunu kimi aclıq aksiyasını dayandırdığını deyib. Vəkilin sözlərinə görə, Həsənovla bağlı aparılan istintaq yekunlaşıb və qarşıdakı həftələrdə məhkəmə prosesi başlaya bilər. İnanmaq istəyirəm ki, yaxın zamanlarda Mehman Hüseynovla da bağlı xoş xəbər eşitmək qismətimiz olacaq, deyə vəkil vurğulayıb. Yanvarın 9-da Bakı Apellyasiya Məhkəməsi Azad Həsənov barəsində həbsin ev dustaqlığı ilə əvəz edilməsi ilə bağlı şikayətə baxmışdı. Şikayət təmin edilməmişdi. Prosesdən sonra vəkil Osman Kazımov vurğulamışdı ki, Azad Həsənov aclıq aksiyasına başlayıb. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.